proqram icra başçısı olmamışdan öncə müğənni kimi fəaliyyət göstərib. Amma ondan savayı qohum-əqrəbada incəsənət adamı olmayıb. Mənə o cür qadağa yoxdur və ailəmdə başa düşür ki, bu mənim işimdir. Bu sözləri aktrisa Natəvan Abbası müsahibəsində deyib. Atam dünya görüşlü insandır. Uşaqlıqdan bizə aşılayıb ki, öyrənin, inkişaf edin, xarici ölkələrə gedin. Bugün xarici ölkəyə getmək istəsəm, ailəm, bacılarım mənə dəstək verməyə hazırdılar. Hətta bu barədə düşünmüşəm. Bir ay yox, bir ildə hardasa çəkilə bilərəm. Çünki mütəmadi evdəkilərlə əlaqə saxlayıram və güvənsizlik problemi yoxdur, aktrisa əlavə edib.